Yelkənli İdman Federasiyasının yay məktəbinin bir günü bu dəfə şəhid ailələrinin övladlarına həsr olundu. 16 nəfər iştirakçının qatıldığı tədbirdə balacalara yelkənli qayıqdan istifadə qaydaları, açıq dənizdə küləklə mübarizə, küləyin istiqamətinin seçilməsi, qayıqların təhlükəsiz idarə edilməsinin sirrləri öyrədildi. Birinci mərhələ sahildə bir əyləncəli proqram təşkil eləmişik. Bu proqramdan ibarətdir. Yelkənli qayığın istifadə qaydalarıdır. Yelkənli qayığın küləklə mübarizə qaydaları izah olunur. Orada xırda müəyyən detallar var ki, onlar izah olunandan sonra artıq dənizə çıxışı onlara imkan yaradılacaq. Şəhid övladlarına eyni zamanda yelkənli idman növü üzrə beynəlxalq yarışlara hazırlıq. Ölkədə və xaricdə təlim məşq düşərgələrində iştirak və müxtəlif hava şəraitlərində yarış təcrübələrinin daha da gücləndirilməsi aşılandı. Açıq dənizdə yelkənli qayıqlarla gəzintidə olan uşaqlar bu oyunu sevinç və rəğbətlə qarşıladılar. Onu necə sürmək lazımdır, yəni hansı tərəfə necə getmək? Bir də ki, biz orada iplərlə düyün bağlamağı öyrəndik. Yəni, qayıqlarda onu bilmək lazımdır. Biz əvvəl bu biliklərə sahib deyildik, amma bu gün biz bu biliklərə sahib olduq. Atamızın sayəsində biz bu biliklərdən öyrəndik. Hətta biz indi yelkənli qayığın necə idarə olunacağını da bilirik. Burada qayıq batsa necə etmək lazımdır, onun suyunu necə boşaltmaq lazımdır, onun rolunu necə taxmaq lazımdır, onları öyrəndik və çox maraqlı keçdi. Qeyd edək ki, balacalara bu işi peşəkarcasına öyrətmək üçün Türkiyədən beynəlxalq dərəcəli baş məşqçilər dəvət edilib. Mütəxəssislər yelkənli idman növünə aid optimist sinifi üzrə 7-14 yaş, laser sinifi üzrə isə 14 yaşdan yuxarı yeniyetmələrə qayığı tam təhlükəsiz idarə etməni aşıladılar.